Ayaltı Ağac Milli Parkında Vəhşi Təbiətin Rehabilitasiya Mərkəzinə aparılacaq. Bunu OXAZ açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəis müavini Arzu Səmədova deyib. Qonurayı Azərbaycan faunasının nəsli kəsilməyə təhlükəsi olan növlərindəndir. Bütün tədbirləri görməliyik ki, insanlar üçün təhlükə yaranmasın, qonur ayıya da zərər dəyməsin. Ayının sağ-salamat rehabilitasiya mərkəzinə aparılması üçün bütün zəruri tədbirlər görülür. Ayaltı Ağac Milli Parkında Vəhşi Təbiətin Rehabilitasiya Mərkəzinə aparılacaq. Bunu OXAZ açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəis müavini Arzu Səmədova deyib. Qonurayı Azərbaycan faunasının nəsli kəsilməyə təhlükəsi olan növlərindəndir. Bütün tədbirləri görməliyik ki, insanlar üçün təhlükə yaranmasın, qonur ayıya da zərər dəyməsin. Ayının sağ-salamat rehabilitasiya mərkəzinə aparılması üçün bütün zəruri tədbirlər görülür.